Nuh Suresi, Mekke'den azil olmuştur. 28 ayadır. Bismillahirrahmanirrahim. Bağışlayan ve mehriban Allah'ın adıyla. İn إلى قومه أن أنذر قومك من قبل أن يأتيهم عذاب أليم حقيقة بزنوه أزغف من يولدك Əsgövmünü ağrılı bir əzab gəlməmişdən əvvəl qorxud. O deyə qəumim inni ləkum nadirum vidin. Nuh dedi: Ey mənim qövmmüm, şübhəsiz mən sizin üçün Açıq aşkar bir qorxudan peyğəmbərəm. Ən <Klüklerin> ibudullah və Göndərilmişəm ki Allah'a ibadet edesiniz, ondan korkasınız ve mene itaat edesiniz. يغفر لكم من ذنوبكم ويؤخركم إلى أجل مسمى إن أجل الله إذا جاء qarulun kuntum ta'lamun belə edin ki o günahlarınızdan keçsin və sizə müəyyən bir müddətədək hər bir canlı üçün qaçılmaz olan əcələdək möhlət versin və ondan öncə isyanınızın cəzası olaraq öldürməsin həqiqətən Allah tarafından ezel yetiştiği zaman, asla ehre salınmaz. Kaş bunu bilaydınız. Kâle <laughs> inni da'autu Dedi, ey Rabbim, ben öz gövmümü, Gece gündüz Hakk'a davet ettim. Selam yezidehum duai illa firara. Lakin benim davetim onlar için Hak'tan kaçmaktan savayı bir şey artırmadı. واني كلما دعوتهم لتغفر لهم جعلوا اصابعهم في اذانهم واستغشوا ثيابهم جعلوا أصابعهم في آذانهم واستغشوا ثيابهم وأصروا واستكبروا استكبارا. Sənin onları bağışlamağın Mən nə vaxt onları dəvət etdimsə, barmaqlarını qulaqlarına tıxadılar. Libaslarını başlarına çəkdilər. Etiraz edərək inadla israr etdilər və şiddətlə təkcəbbür göstərdilər. Umma innidə'utuhum cihara yine de onları uca sesle ve aşkar şekilde davet ettim umme <laughs> inni <laughs> sonra onlara daveti hem aşkarda cəmiyyətlərində və həm də sirli və gizlində bildirdim. Taqultu stəfir rabbikum innəhū kənəffarə. Və dedim ki, öz Rəbbinizdən bağışlanmaq diləyin. Çünki o çox bağışlayandır. Yurusilis semâ'e aleykum idrârâ. Göyden, buluttan size bol yağış göndersin. Ve yumdidkum bi'emvâli. umm anha va sizə mal, dövlət və oğullar əta etməklə yardım etsin. Sizin üçün bağlar yaratsın və sizin üçün çaylar axıtsın. malənkum latrujun lə lillahi waqa sizə nə olub ki Allahın əzəmətini etiraf etmirsiniz. və qadin xalaqukum aqwara Halbuki o sizi müxtəlif mərhələlərdə və hallarda yaratmışdır. Torpaq, bitki, yemək, lütfə, əlaqə, muzğə, döl, çörpə cavan qoca Aläm tarukeyfe khalaqullahu sab'a semawatin tibaqo Məyr qalb gözü ilə görmədinizmi ki Allah 7 göyü bir-biri üzərində kat kat nece yaratmışdır. Ve ve Ayı onların arasında ışık saçan bir nur ve güneşi yanar bir çırak etti. والله أنبتكم من الأرض نباتا ve Allah sizi yerden has bir şekilde bitki kimi bitirdi. Torpağ maddesinden kamil bir insan olana dek cövher hareket terziyle bitirdi. Um o yəni sizləri ona qaytaracaq və sizi çıxaracaq. Sonra sizin cisminizi yenə onun yerin kökşünə qaytaracaq və yenidən xass bir tərzdə çıxaracaqdır. Qiyamət günü onun parçalanmış zərrələrini, hissəciklərini yığaraq dünyadaki şekile salacak ve berzeh ruhunu ona dahil edecektir. Vallahu <laughs> ce'ale lekumul arda bisata litesluku minha subulen fijaca Və Allah bu yeri sizin üçün döşənmiş bir xalça etdi ki, orada geniş səhra və dağarası yollarında öz yaşayış məqsədləriniz üçün gəzəsiniz. Qulun ruhum, rəbbim, məni qoruyub, <laughs> izləyən kim olmasa lü malu və vəludu illə xəsarə Nuh dedi Ey Rəbbim onlar mənə asi oldular və mal dövləti övladları onları axirət ziyanından başqa bir şey artırmayan kəsə öz rəyi istərinə və əyan əşrəfə tabe oldular ومكروا مكرا كبارا bir hile وقالوا لا تذرن آلهتكم ولا تذرن Verəstəbəliyində olanlara dedilər: Əsla tanrılarınızı tərk etməyin və heç vaxt Vəd, Suva, Yağus, Yaug və Nasri o zamanın bütlərlərinin adları atmayın. də gəten o başçılar çoxlarını azdırdılar və ey rəbbim zalimlərin ancaq azgınlığını artır mim ma xati Günahları yüzünden onlar suda battılar ve birbaşa berzeh alemindeki yandırıcı oda dahil edildiler. Özleri için Allah'tan başka hiçbir bir ve yardımcı tapmadılar. Və Nuh dedi: Ey Rəbbim, yer üzünə bir nəfər belə kafir qoyma. Çünkü sen onları sağ bıraksan onlar senin bəndələrini yoldan çıxardacaq, ancaq pozğun ve kafir doğub törədəcəklər. Rabbi gülüyoruz. ولمن دخل بيتي مؤمنا وللمؤمنين والمؤمنات ولا تزد الظالمين إلا تبارا. إي رب من أطعم. Və evə imanla daxil olan hər kəsi, mömin kişiləri və möminə qadınları bağışla. Zalimlərini isə ancaq hələkətinə artır.